Bir neçə gün öncə övladları ilə birlikdə özünü binadan atan qadının və körpəsinin vəziyyəti barədə məlumat var. Təbibdən bildirilib ki, 25 yaşlı Aytən Abbasovanın vəziyyəti stabil ağır, uşağın vəziyyəti isə stabil olaraq qiymətləndirilir. Qeyd edək ki, daha əvvəl qadının 2 az yaşlı övladı ilə birlikdə özünü 5-ci mərtəbədən ataraq intihara cəhd etməsi barədə məlumat vermişdik. Hadisə nəticəsində az yaşlılardan biri ölüb.